Herkese salam, her vaktiniz xeyir olsun. Bugün tez bazar, ləzzəti sousunda gizli kartof salatı hazırlayırıq. 6 ədəd orta boy kartofa isti su əlavə edib bişməyə qoyuruq. Qaynayan zaman suyuna duz əlavə edirik. Kartof bişənə dək 1 ədəd qırmızı və ya ağ soğanı 4-ə bölüb nazik laylay doğrayaq. Yarım dəstə şüyüd, yarım dəstə cəfərində qarışdırma qabını əlavə edək. Bişən kartof soyduqdan sonra iri-iri doğrayaq. Sousu üçün 400 qram bərk qatıq, 2 yemək qaşığı mayonez, zövqə görə zeytun yağı, duz, istiot əlavə edib qarışdırırıq. Doğradığımız ərzaqlarla birləşdiririk. Bu qədər. Az ərzaqla asan hazırlanmasına baxmayaraq çox dadlıdır. Hazırlayacaq olan hər kəsə indidən nuş olsun. Bu videonu salat sevən dostlarınızla bölüşməyi unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik!